Düz 30 il idi ki, bu dağlar, qayalar öz sahibinin səsinə həsrət qalmışdı. Düz 30 il idi ki, bu yaylaqlarda quzu mələşməsi, arı vızıltısı eşidilmirdi. Düz 30 il idi ki, Kəlbəcər səssiz idi. Sanki gülü, çiçəyi, daşı, qayası ilə bu günü gözləyirdi Kəlbəcər. Öz sahibinə qayıdacağı günü. Artıq 2 ildir ki, Kəlbəcərdən olan fermerlər öz təsərrüfatlarını ata ocağının yaylaqlarında bəsləyirlər. Onlardan biri də Elşən və Tamella Abbasovalardır. Kəlbəcərin Təzəkənd kəndindən olan ailə bugün Abdulla Uşağı kəndinin Sovet dönəmindən qalan qoyun fermasında öz şəxsi təsərrüfatlarını saxlayırlar. Təzəkənd kəndinin yaxınlığında sülhməramlılar olduğundan onlar müvəqqəti bu ərazidə yerləşiblər. Bugün Kəlbəcər yaylaqlarında 200 başdan çox qoyun saxlayan ailə həm təsərrüfatlarını çoxaldır, həm də qış azuqələrini yığırlar. Neçə gündür buradasınız? 10. 10. Bunu yığdınız budur 10 gündə yoxsa? Yox, bir həftədir elə eləyir. Bir həftədir. Uzun ayırmamışdır, indi ayırmışdır. Həm yeməyiniz, həm qışa azuqənizdir. Maşallah olsun. Maşallah gün olsun. Onu da sata da bilərsən, pul da qazana bilərsən. Hə, ben satacaq da. Hə. İndi belə getsə, satarıq. Bu da bəzəmir, o qadrara baxanlar bəzəmir. Çıxan bu ilə. Hə, bura, hə? Belə? Hə. Bir də qoyacaq, süzəcək. Bir bunu tutar. Süzəcək sonra da olur. Elşənin məşğuliyyəti təkcə qoyunçuluq deyil, onun 40-a dək arı ailəsi də var. Əslində, arıçılıq elə Kəlbəcərin əsas məşğuliyyətlərindən biri olub. Onlar məcburi köçkün düşəndə bütün təsərrüfatları məhv olsa da, bu ötən illər ərzində dövlətin dəstəyi ilə yenidən öz dədə-baba təsərrüfatlarını qurublar. Qorxma, qorxma, bax, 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 belə. Balon, bax, balon, bax, ona bu balon. Görsən, üstlərdə baldır, aşağı çək. Abbasovlar ailəsi Kəlbəcəri tərk edəndə bir qızı, bir oğlu olub. Hazırda ailə Ağdam rayon ərazisindəki məcburi köçkünlər üçün salınmış 4 yol 1 qəsəbəsində məskunlaşıb. İndi isə ailənin 4 oğlu, 1 qızı, 2 nəvəsi var. Ailə başçısı Elşən Abbasovla danışmaq istəyirik. Qəhər onu boğur. Bu su hər şeyə dəyər, ha? Əlbəttə. Dedim, mənə müsahibə götürmə. Çətindir. Bir də cəhd edirik. Söhbət zamanı öyrənirik ki, bu qəhərin səbəbi təkcə vətən həsrəti deyil. Elşənin qardaşı şəhid olubmuş bu torpaqlar uğrunda. Qardaşı Murov dağın ətəyində erməni gülləsinə tuş gəlib. Təbii ki, bu səbəbdən də tez-tez kövrəlir. Müsahibə vermək istəmir. Deyir ki, dağlara baxdıqca itirdiklərimiz yadıma düşür. Bəli, böyükünə şükür ki, elə qanları yerdə qalmadı. Gəlmişik, vətəndir. Gəlmişik, böyükünə şükür. Allah prezidentimizə dəyməsin. Şəhidlərə yenə Allah min rəhmət elədi. Qazilərin Allah köməyi olsun. Gəlmişik onların hesabına. Kənd Təsərrüfatı Nazirliyi ailənin rahat olması üçün onları bu dağlarda yerləşdirib. Elşən deyir ki, bu mövsüm təsərrüfatını daha da böyüdüb, növbəti illərdə öz yaylaqlarına gedəcək. Habil Aslanoğlu, Ziya İsmailov, Fatma